Həmişə ayaq üstə. Dünən qorxutdun bizi. Sağ ol, istəyirəm aydınlıq gətirəm. Dünən nə xoşlamışdı. Gedib soyuqda, çəkilişdə olub, sonra da tədbirdə olub, biraz problem olub. Sağ olsun. Mədədə, bağarsaqda. Gəncə şəhərində idim, Vasif həkim sağ olsun. Sən özünü yoxlatdır amma. Sağ olsun, mən qəşək qullumda. Sonra bir tər ola. Atan adam var. Dünəndən zəng edir. O da narahat olub, deyib gələ belə bir şey. Götürmürdür onu. Axşamınız xeyir olsun, dəyərli dostlarımız. Zərbə televiziyasında təbii ki, canımız sağ. Şükür bu günümüzə yenə də sizlərlə görüşürük və Akşin gözəl bir ifa təqdim etdi. Bu bir giriş oldu. Nənə baba videosunu göndərin, bizə çatacaq. Kimlər yaxşı oynasa, televizor udacaq. Bizdə özəl rubrika var, o rubrika ki, nənə babalarımız oynayırlar, nəvələr, nəticələr, oğlu, qızı çəkir, videonu göndərir. Və biz də baxırıq videonu, kimin mahnısına əl qaldırıb oynayıbsa, evində televizoru, soyuducusu, keçən dəfə Rəqsanə xanım, bu yaxınlarda artıq onu təqdim edəcəyik, televizor aldı, bir də soyuducu. Dünə isə Aşıq Zülfiyə, bir də Fərhad qardaşımız. Həmin o video görüntüləri təqdim edək. Televizorları da bir gün sahiblərinə çatdırdıq, gəldilər bizim redaksiyamıza. Baxaq həmin anı xırda bir şəkildə göstərək, xahiş edərdik. Biz dünən Zaur Kemal'ın verilişində bir söz verdik ki, Fərhad bəylə bir yerdə iki nənəmizi sevindirəcəyik. Onun biri yaşayır Şəkir rayonunun Biləcik kəndində Nigar Əhmədova. Biri isə Gürgür rayonunun Hacı Məlik kəndində. Və salam, bax, bunlar getdilər, aldılar, hər ikisi görüntüləri də görürüz, xayiş edərdim, arxada olan görüntüləri də göstərək, dostlar, buranı verin, operatorımız, yəni onlar gedib, mənlə bərabər verin də, xayiş edirəm, mən də düşüm, mən şərh edeyim də, bax belə, bax, bunlar getdilər, hər ikisi televizoru alıblar, gətirdilər bizim redaksiyaya və biz də bugün onları çağırdıq, qohumları. Axşam dedi, sabah aldılar. Sabah aldılar. Sözlərin üzərində dayandılar. Biri rayon, hansısa Şəki şəhəri, biri də Göygöl şəhəri. Qohumları gəldi, götürdülər. İnşallah çatacaq, baxacaqsınız həmin Zaura, o televizorda inşallah. Bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Təbrik edirəm və həzlərinizin, doğmalarınızın ad gününü bizim efirdə təbrik kimi yerləşdirə bilərsiniz. Buna görə də həmin adamın albomundan və yaxud elə canlı-canlı ad günü keçirirsə, şəkilini çəkirsiniz, bizim WhatsApp nömrəsinə göndərirsiniz. Ekranda gördüyünüz WhatsApp nömrəsinə yaşını və adını hökmən yazmağınız vacibdir. Giriş olsun və gözəl bir ifa olsun, oxusun Şöhrət Məmmədov. Xoş gəlmişsən, Şöhrət. Kef əhvalın necəsi, nə var, nə yox? Yaxşıyam, əla. 100 adam içindən bilmək olar ki, bu Şöhrətdir, bu oxuyan, təqdim edən. Gözlüyüm, biləcəksən. Tərzin fərqlidir də, seçilir. Biraz da bizim dəyərli sənətkarımız, əməkdar artist Teymur müəllim həmişə deyir ki, səsin, sənətçinin bəxtəvərliyi ondadır ki, səsi standart deyil. Yəni fərqlənir, səsinin nahəngi fərqlənir. Nə xoş ki, bir şeylər yazıb. Oxşar deyil kimisə səsinə. Oxşar deyil səsinizdə. Bugün bir nəfərin də ad gününü qeyd edəcəyik, dostlar. Və gözəl bir abhavada o ad gününü görəcəksiniz sizlərdə. Gecəmizi davam etdirirəm. Digər nəğməli, elə bir dənə xanım qonağımız var da. Şəbnəm Qəhrəmanova gəlir. Onun da bu gecəyə gözəl bir tövbəsi var. Oğuldan qızdan mahnılar yaman çoxalıb, ha? Qızım yoxdur da, yəqin istəyirəm qızım olsun ona görə. Keyfiniz necədir? Təşəkkür edirəm, çox sağ olun. Yaxşı, nə oldu bir dəmirə? Nəsə gələndə bura? Yıxılıb eləyərsiniz. Necəsiz? Təşəkkür edirəm, çox sağ olun. O, bu mahnını oxuyur, özünü oxumursan, o mahnını elə özünü oxuyaydın da girişdə. Dedim, bu ekskluziv mahnıdır. Ha, bu qızım. Yəni, bu mahnı hələ çıxmayıbdır, ilk dəfə sizin verilişdə. Ekskluziv idi. Bəli, inşallah görək ki, xeyir uğuru olar. İnşallah. Məhərəm Astaralıya təşəkkür edirəm və İsmail Əlizadəyə. Var olsunlar hər iki dostlarım. Gecəmizi davam etdiririk, dəyəri dostlar. Qonaqlarımız çoxdur və növbəsini gözləyir Elnar Xəlilov və Ramil Nabran buradadır. Böyük bir möhtəşəmliyə eləyəcək, bir giriş olacaq və ad gününü qeyd edən Kərim Abasov buradadır, dəyəri dostlarımız. Bütün bunların hamısı qısa aradan sonra olacaq. Biz keçək reklamlara. Gecəmizi davam etdirir Ramil Nabran. Xoş gəlib. Ramil, xoş gəlmişsiniz. Xoş gördük. Yay gəlir, Ramil yada düşür.
Bələsiniz də, yayda məyərdə salsınız ancaq. Amma bu da gözəl ifadə. Var olasınız. 5 nəfər çağırmışız stovuzun ölçüsünə bax. Yemək içmək verəcəm burada. Biraz geniş 30'dur da bizə. Bilirəm, dünyada inflasiyadır, əsəbləşdirirsiniz. Əsəbisən bilirəm. Digər qonaqlarımızı da dəvət edəcəyik. Onlar da öz növbələrini gözləyirlər. Ən əsası odur ki, siz hər bir fəslə uyğun mahnı oxuyursunuz. Bu yaya aiddir, yoxsa? Bu mahnı, hə, bu mahnı bütün fəslə aiddir. Çünki hər fəsildə bir cür sevən var. Hmm. Mahnı adı bal ayısıdır. Sevir, evlənir, bal ayısına gedirlər. Bu bal ayısı mahnıdır. Dəvət edək Elnar Xəlilovu, onun da nəğməsi proqramımıza bir rəng qatacaq və sonra səhvkarı çağıracağım, ad gününü bir yerdə qeyd edəcəyik. Beləliklə, gəlsin Elnar Xəlilov. Çox gözəl oxumusam, mahnı da çox gözəldir. Təşəkkür edirəm, var olasın. Təzə yazmışam bunu? Təzə yazım, hə, söz, musiqi, aranjman, hər biri bizim idarəyə aiddir. Axırıncı dəfə belə romantik navaq olmuşam. Çox. Sən mənim, o yaxşıdır. Yəni inandın. Çıxın, çıxın burada. Çıxın bu sərsilədə. Çox keçəyindir, bu mahnı toylarda o bəy gəlin sürüdü. Super, gözəldir. Çörək tapdım. Özü də səsinə də, avazına da uyğun ifadə. Allahım verdi. O enişi, yoxuşu da var, yəni onları gözəl oxuyacaq. Məqsədimiz burada insanların xoşbəxt olmasıdır, çünki insanlar... Niyə inanmırsınız siz evə? Bir dəqiqə. Niyə inanmırsınız? İnsanlar xoşbəxt olmasa, sən məclisə gedənməzsən. Hə, insanlar xoşbəxt olmalıdır ki, məclis eləsinlər, deyib gülsünlər. Və bizim də hədəfimiz odur. Yeganə ixtisas bizim ixtisasdır ki, musiqi ixtisasıdır ki, insanların xoşbəxt olmasını istəyir ki, bizim də işimiz olsun. İndi nəsə demək istəyirsiniz, onlar üzünə, gözü gözünüzə baxır. Niyə deyirəm, təriflədiniz, deyirəm, sağ olun, əmisi. Həvəzləndirirsiniz. Əslən qalsa, xoşbəxt toyda olurlar, düzdürmü? Amma evdə hərdəm itində otururlar ya da ki, maşında yol gedəndə. Sözləşmisiniz. Qəmli mahnı olurlar. Allah xəbərim yoxdur. Qəmli olurlar. Valla, orada oturaram. Orada oturaram, indi xanımı çıxmasa. Üçüncüsü də tırmalıyorum. Dur, dur elə, dur. Elə bir üçü də bücrəşmə. Diyorum, nə qarısınız? Siz Elnarı hələ tanımırsınız. Hələ tanımır. O sifəti də var. Siz nə danışırsınız? Sən bir dənə bura yumru lampa qoydun. Dostlar, dəvət edək, cəmatın ad günüdür, qanqarasıq salmayın. Və bugün görək neçə yaşını qeyd edəcək? Kərim gəlir, dostlar. Kərim Abbasov! İnsan var ki, nəyə görəsə oxuyur, amma bu səhnə üçün doğulub, elə tamaşası üçün oxuyur. Can, təşəkkür edirəm. Axır vaxtda neçə çox istəmirsən mən, bilmirəm niyə. Ad günündə da, ad günündə. Neçə salamlayayım, qoy cəmatı salamlayayım. Hər vaxtınız xeyirli olsun. Hamımızı xoş gördük. Baxanlar, bizi izləyənlər, hamımızı bax, maçı qucu-qucu eləyirəm. Neçə yaydı? Nə? 43 dənə. Bugün bura partlayış olacaq. Əyləş. Mən sponsorlarda məlumata keçir edim. Təşəkkürümüzü bildirək sponsorlarımıza, dostlar. Çox sağ olun. Təşəkkürlər. Gözəl ifadə də oradan da. Mən ikinci dəfə xanım oxumuşdu. Zeynəb xanım oxuyanda dedim ki, kimin mahnısı dedi ki, Şəbnəm xanımdan icazə alıb oxumuşam. Gözəl ifadə. Sağ ol, sənə Zeynəb. Bugün buradan çıxıb Kərimin ad gününə gedəcəyik. Kərim bayaq elə Şəbnəm xanım oxuyanda dedi ki, dəvətlisiniz filan yerə. Gedəcəksiniz, yalanla deyirsiniz. Yox, yox, gələcəklər. Əslində, mənim 3 dənə məclisim var. Buradan çıxıb məclislərə qaçmalıyam. 11-i yarısı boşalıram. Öz nə vaxt ayrə bilmir. Ayrə bilmirəm, doğrudan ayrə bilmirəm. Ad günüdür, özəl günüdür, gərək iş götürməyədir. İnşallah ki, 11-in yarısı işim qutarır, hamımızı gözləyirəm bildiyiniz yerdə. Burada çox adam demir də, çox adam. Elə buradakilər. Çox demirəm. Amma hədiyəli gedəcəksiniz. Yox, hədiyə istəmirəm, xaiş edirəm. Baş istə. Bənək, bəli boş gələk. Bəli boş, hələ siz mənim üçün hədiyəsiz. Valla hədiyəsiz balansınız. Biraz sonra Kərimin tortunu kəsəcəyik, gözəl bir tort hazırlanıb. Çox sağ ol, torta görə sən təşkil eləmişsin. Mən istədim ki, bu gün sənin özəl günündə sənə yaxın olan dostların olsun. Təşəkkür edirəm. Və mən də biraz acam, biraz şirinliyi dadacağım. Zahur yılın biri mənim ad günüm daha hazırlar. Doğrudan? Hansı ayın? İyulun biri. O bir sayın. Şuna qeyd edin, redaktor. Bir dənə qəşən çay da sifariş verir, xayiş edirəm. Çay da olsun, tortu kəsəyib, qəşən də çay içək. Dostlar, bir məzəli oyunumuz var, amma xayiş edirəm ki, hamı oyunda iştirak etsin. Hazırlayır indi redaktorumuz onu, amma təbriklərimiz də gedir. Bugün kimlərin ad günüdür, ad gününüz mübarək olsun. Kərimin də bugün ad günüdür, 43 yaşı qeyd olunur. Kərim, niyə evdə, yaxud da restoranların birində dostlarınla bir yerdə qeyd etmirsən? Yoxsa bu 43 çox da... Sözün axışığı mən xoşlamıram, yəni ad gün eləməyi sevmirəm.
Aslında bir dene eləmişdim keçen il, o da ki düşmədi. Yani yo düştü, əla da düşür, bomba da gəlir. Söhbət ondan getmir. Sadece sevmirəm. Hər il kimisə dostları, tanışları yığın bir yerə, utanıram, xəcalət çəkirəm. Ancaq yığsam yani evimdə, o da ki doğmalarım. Yani 10 nəfər, 15 nəfər. Keçen il elədim, bir de getdiyə bir 5 ildən sonra, 6 ildən sonra. İndi yəni 50 dil yersiniz. Ya da 45-də. Yo, hələ sistem promo 70-də elə. 70-də bir dənə dəm dəst gəlir. Kim səhvət eləyəcəksən ora? Onda sən sağ qalsın səni. Mən əsa ilə gələcəyəm. Da biz o vaxtda orada qoca olacaq. Haa, 70-də çünki sən güya əsas. Mən deyirəm, demək ki, qoca olacaq. Rami, sən gələcəksən o vaxt ad gününə. O birisi mikrofona. Gəlin, Rami. Mikrofonla gələ bilmem, o ki qalmışdı, o vaxt gəlməyim elə. Onlar nesə yaş olacaq? Her şey Allah, Rami də gəlib 70 Allah, Allah'ın əlindədir, əlbəttə ki, qismət olsa olacağım, qismət olmasa gözləyəcəm. Ya, burada olanlar hamısı olacaq inşallah. Ya, onda əmisi, şöhrət böyük kişi olacaq. Saç ağaracaq. Qaytardı gördüm, bayaq dedim, tamam, sağ ol əmisi. Sizin aranızda nəsə belə sarafatınız var ha? Yo, ciddi dedim. Biz yaxın dostuq. Biz yaxın dostuq. Ümumiyyətlə yad yoxdur. Ramil də atır sənə söz. Bizi Allah qorusun ki, verilişdən o reklam arasında kimsə görür. Boğurdum bayaqları. Ona danışmaq. Ramil, sənin ad günün neçəsidir? Mənim ad günüm 8 noyabrdadır. Vələ var. Bir Namik Qaraçıxurludur, bir də mən 8 noyabrda dünyaya gəlmişim. Qələbə günü, zəfər günü. Azərbaycan ordusunu salamlayıram burada. Eşk olsun. Və bütün ordumuzun ailələrini salamlayırıq. 77 təvəllüdəm, deməli ki, mənim 46 yaşım var, amma ruhum 26 yaşım var. Heç vermək olmaz, he? Mən belə üzdə adam deyiləm, deyim ki, mənə nəsə alırım. Rami, sən mənim canım, elə soruşmaq istəyirəm. Saçın çoxdan elə belə ağarım. Yox, mən əvvəllər saçı qara idim. Artıca bir 20 il var ki. İmic olaraq elədim. Sənətə gələndən. Yox, özü ağarır. Doğrudan. Mənim saçıma heç bir boya dəymiyibdi. Nəsildə kimsə var belə? Babam rəhmətli, əmim rəhmətli. Hamısı? Bir az itkilərim çox olub, gəlmə notlara toxunmaq istəmirəm. Gedən nəyə rəhmət? Nə isə? Allah rəhmət eləsin. Ağarıb, alatalı belə. Yəni dərddən ağarıb belə deyir, yoxsa irs? Yox, irsdən. İrsdən. Hə. Yaraşır, yaraşır. Səndə necə ağarır yoxsa? Düşüb hərdən. İstəyirəm, boya vuram, deyirəm hələ tez. Zarun. Akşin isə neyini saz akşin? Deməli, buraları qaraldır, buraları əl vurmur. Güyə indi bu. Demir, boynunu almır, amma bəlkə də yalandır. Elə deyir, yaxşı. Sonra qırğın düşəcək, deyəm. Gətirək ekrana həmin o görüntünü. Dostlar, deməli, şu aləm qırğın bir aləmdir. Bu sfera. Bunu bənzədirən bir maşına. Bu fer, yəni qoruyucusu şu aləmin kimdir? Faraları kim ola bilər? Antenası, yəni şıxları. Antenası kim ola bilər, rol kim ola bilər, öz-özü indi uyğunlaşdırın. Təkərləri kim ola bilər, ehtiyatda olan təkər və yaxud da o yeri kim ola bilər, sonra nə qaldı? Burada olan güzgü də var da, maşında oturanda güzgü. Bənzədin öz-özü. Birinci, Ramildən başlayaq. Mənim orada şəkilim yoxdur, çünki mən asfaltın özüyəm. Sən yersən, ha? Mən yerəm. Mən sən üstündən gəlir gedir maşın. Bəs mən olmasam bunlar gedə bilməz. Bu da, ya, çox bu da maraqlı bir cavab. Çox şey eləmək istəmirəm. Tamam. Bunu hazırlaşmışsınız əvvəlcədən. Vallahi yox. Qəşək dedi, heç indiyənə qədər deməmişdilər bunu. Bunu mən onda verdim. Qıram. Qıra olmasa da asfalt olmaz. Da yox, onu deyiblər də, yaş qıram, yox. Başlayaq, şöyrə sən de. Ramil dedi. Yox, Ramil dedi axı. Ad gün olandan başlayalım. Ad gün olandan. Kərim sən de. Bəlkə Kərim düşünmək istəyir. Mən düşünmək istəyirəm əslində. Onda yaxşı, Elnar sən de. Sən sözlü adamsan. Rol da ola bilər, siqnal, siqnal. Sən siqnal ol, sən səsli küylü adamsan. Vallahi, əslində mən səs küylü deyiləm. Mənim işim, bilirsiniz nədir, o içəridə o nə deyirlər onu Azərbaycan, 5 şumka səs azaldan, o maşının içərisində səs getməsindən, nədir, eləyirlər, 5 şumka. Aha, o da sən xırdalığa niyə keçirsən ki, nə? Quluşu tezadır. Bəlkə onu deyək, quluşu tezadır, səs batırıcı. Ya, ümumiyyətlə deyim də, motor deyərdim. Mühərrik. Niyə? Hə, o da, onun da səsi var. Mühərrik, yəni o şu aləmi mühərrik ki... Hə, mühərrik, yox, mən demirəm idarə edirəm, ha, idarə... Mühərrik elə demək, yox, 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 yox. Sən onu düşün, başqasını deyək. Yox, çəkib aparan deyil. Ha. Ümumiyyətlə, motor səs küylüdür. Aha. Şaravoy deyim, nədir? Xırda bir şeydir, da. İmkan deyil. Bir pəncərənin o şüşəyə eldirib qaldıran o ya. Yaxdır şüşə. Yox, elə motor yaxşıdır. Yaxşı. Motor yaxşıdır. Kərim, sən deyək. Mən bu maşının... Işığıyam, faralar. Fara, qabaq ışığı. Ha, sanki o ışıqlar yanır. Vay, vay, vay. Mən səhnəyə çıxıram, onda ışıqlar yanır. Şəbnəm xanım, siz? De.
Yani ehtiyata teker de var, antena da var. Ben niye ehtiyat olamıyorum? Benzin. Benzin olmadan gelebilir. Benzin. Öyle öyle ot dalovlusan sen ha? Bəli, çok ha, yandırırsan belə. Bəli. Ben bu maşında özümü hiçbir yerde görmürüm. Niye? Aha. Çünkü ben kentte koyun oturanda bunlar senetteydiler, bu insanlar. Bunlara bak ha. Düz diyorum da ne diyorum ki de. Yani samimiliğine istifade edildi. Samimiyet, samimiyet yaramırdı. Ay sağ ol. Ama orada özümü cüzcü kimi görebilirim. Çünkü en azından biz ireli getirmek için kesmişimizi görmeliydi. Bu da kaşar cevabdı. Cüzcü olsam. Yan güzgüler. Benim adamım sadece. Yan güzgü yok, içerideki güzgü. Yok yok, ümumiyet de kesmişi görüyor. Arkanı gösteren güzgü. Ona yan güzgü. Olar. Esas cüzgü hem de. Orta cüzgü olabilir. Orta cüzgü orada gerek. Bunlara bakmasan, otur, ona kesmişe bakmasan ileri girebilmeyesin. Kırağdan bir yanlar gelip vurup aparacak. Şöyle hele gelsene bir mahnı eşidek. Gizemizi devam ettirek. Mehmet yakın dostum buradan bura. Bugün ne yakışı mahnıları okuyorsan sen? Pozitif hem de Kerim'in adına göre. Ha, ben sana bir tane haber diyorum ben. Bu yakınlarda bizim şöhretle duetimiz gelecek. Ooo, ben belki yakışı gizlədirdi belki bunu. O özü bilər, o gizlətsin de. Ben gizlədə bilmirəm. Ne vaxt danışdın? Bugün yok yok, çoktan? Yok, çoktan danışmışıq. Və qəşən bir şöhretin bəstəlisində olacaq. Gözəl bir musiqi ifadəyəcək. Qəşən olar. Allahdan xeyrisi. Ritmik olacaq. Ritmik olacaq. Da, şöhret elə deyib, belki deyişdi. Sənin xəmrin ritmik de olub. Yok, fərq eləmir abi. Əsas odur ki, mahnı gözəl olsun. Şöhretin de maşallah yazdıkları hamısı əsər də. Kerim, uğurlarını kime gəlib deyirsən ki, bax, bugün bu şeylerim oldu, bu uğurlarım oldu, bu nailiyyətlərim var. İnsan valideynlərinə onu gəlib danışar, onunla dərdləşər. Əvvəl o ola bilərdi ki, atama deyərdim. Hı -hı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Atam da rəhmətə gedib, anam da. Ananız da rəhmətə gedib. Bəli, anam da rəhmətə gedib. Hamısını 2 ildir, artıq atamı 3 ildir itirmişəm, anamı 2 ildir itirmişəm. Ölənləriniz 5'dir. Ama indi uğurumu yalnız yanımda çalışan 7 illik çiğin-çiğinə bir yerde çalıştığım menecerim Rusif'dir. Yani, niye hayat yoldaşına bölüşmürsün? Yok ya, birinci o bilir. Aha, birinci o bilir. Biz işi bir şirip kurtarandan sonraki bu olacak. Hə, artık iş hazır bir yere gelip çıkanda artık eve deyirəm. Ona göre ki, ben bilmirəm, xislətimdədir, bilmirəm nədənsə. Mən mesela sevindiğimden bir sözü tez yayan adamam, ürəyimde saxlaya bilmirəm. Bu iş alınmır. Ona göre artık Rusif de mənə deyib ki, Kerim Bey, xayiş edirəm, heç kəsə demir. İndi bir az da olsa saxlayıram ağzımı ki, diyar. Bugün, evde de demirəm. Bugün gözlirəm. Ad günündür, kim sənə zəng edib təbrik etsə, sevincinin həddi hüddü olmaz. Valla, elə bir adam yoxdur. Yoxdur. Yox. Va, olanlar da ölüb gedib. Ya, qalan yoxdur. Yani. Hele bir sevindiyim ki, kimsə zəng eləyim. Əsas o idi ki, oğlum gecə saat 12'de öpdü məni. Əsas o da ailəm yanımdaydı. O gecə məsələn saat 12'de əzizlərim məsələn də, baldızlarım, qaynanam, gecə 12'de döyüb qapını girdilər içəri. Yani bu mənim üçün bəst. Yani anam gəldi, yani qaynana dediğim yani anam gəldi. Vəssalam, onlardan başka hiç kimim yoktu. İlkini odur da, birinci oradan. Yetim uşağım. Ona göre de yani, heç kesin zengi mənə sevindirə bilmem. Kerim olduğun kimisən, yani belə ifrət danışıb güldüyün kimisən. Da. Həyatda da. Da. Mən səni kövrək təsəvvür eləmirəm. Hə, sən deyir, o mənim bu sözümü. Ama sən bilsin ki, mən necə kövrək adamım. Mənim gözümün yaşı ovcumdadır. Doğrudan. Da. Nə ağlada bilər səni? Hər şey. Məsələn. Yani indi biraz dayısı bağlayacağım. Şəbətdi şahı. Tortunu kəsək. Bir dənə mən şey canlı canlı uşaqlarımız elə burada adamsa bir dənə happy birthday to you oxusunlar mənim üçün. Mən sevindim. Ama qeyri ayda oxuyun, qeyri ayda. Al buyur qardaş. Allah mübarək et. 43 yaş. Buyur.
Kes. 43 yaş. Az yaş değil. Hoş geldin, sefa getirdin. Fürdükün heç mi oran frenmedi. 43 yaş kademlerin mübarek olsun. 43 yaş sənə düşerli olsun. Her zaman hayatının ışığıdır. Tortundaki şamlar çoxaldıqca senin üzerinde çoxalsın. Tortun amin. Sənin etrafında sevdiklerin olsun. Ad günün mübarek olsun. Sən də təbrik elə. Sən nə deyirsən, Elnar? Deyir də təbrik ver. Təbrik edirəm. Tutun, tutun bir dənə xahiş edirəm hamımız. Xahiş edirəm. Sən də, Zaurum. Tut, xahiş edirəm. Bismillah. Bismillah. Elnar, buyur sən də təbrik ver. Sağ ol, çox sağ ol. Adı kimi kəramətli olsun. İnşallah. Zaten mən Kərimin xətini çox istəyirəm. Çünki demək olar ki, düşüncə tərzimiz eynidir. Kimisə xoşbəxt eləməkdən ötürü özümüzü yıpradan insanlarıq. İnşallah sağlam, uzun ömür olsun. Və arzu edirəm ki, Kərim qardaş, növbəti ad günlərin sənə gəncliyi gətirsin. Amin. Gözəl arzu, düzdürmü? Qari, Allah. Çünki hər yaşlandığınız insan deyir, gümrahlığım olsun. Amin. Gənc ol həmişə. Buyur. Mən də Kərimə dedi ki, şov biznesin işığıyam. Allah onun işığını hər zaman parlaq eləsin. Sən işığın heç zaman səhnəmizdən əski olmasın. Var olasan. Allah sən canlı sağlam. Kərim, təbrik edirəm mən də səni. Ad günü mübarək olsun. Gəl görək, gəl görək. Amma, Diyan. Arzu eləyərdim ki, yaşadığın Allah təala verən ömrü sağlam. Amin. Yaşayasan. Amin. Canın sağ olsun. Ən əsas odur. Allah səndən razı olsun. Sənin varlığını çox istəyirəm, sevirəm. Təbrik edirəm. Sənin varlığınla fəxr eləyirəm. Yaxşı ki, 20 ildir səni tanıyıb və sənin kimi insanla yanılmamışam. Öpürəm. Yaxşı ki, sənin kimi dostlar var. Hər birimiz bir-birimizin xətrinə deyə bilərik. Amma yaxşı ki, biz onu tez unuda bilirik. Və unutduğumuz kimi də yaxşı şeyləri tez yadımıza salırıq. Ay, Zaur mənə filan efirdə belə söz dedi. Kərim mənə, biz bu ilə yaşayan insan olmamışıq. Yaxşı ki, varsan. Var ol. Yaxşı ki, mənim sözümün heç vaxt iki eləməmişsən. Bir dəfə demə, can baş üstə demişsən. Daha yaxşı, kövrətmə bizi. Gəlir ifa. İnşallah, təzə mahnı gəlir. Gəlir təzə ifa, gəlir Kərim. Qoy da adı çəkim, mənə deyim mi? Vermiyorum, mənə. Gözün qoy, deyək, vaxt gelir. Sözü və musiqisi sənətkar dostumuz, çox dəyərlimiz, doğrudan nəslə icabəti sənətkar olan Ramal İsrafilovun bəstəsidir. Mənim ad günümə hədiyə elədi. Allah onu var eləsin. Hədiyəsinə görə sonsuz təşəkkürlər. Və mən dostlarımı xahiş edirəm. Mahnı dostlara aiddir. Qalxsın oynasınlar. O, o həzin bir musiqidir. Həzin mahnıdır. Gəlsin musiqimiz. Buyur. Super. Sözləri çox asan demir, çətin deyir. Amma hər adamın da işi deyil. İdədən ətir sizə də gözəl ətir ad günü mübarək olsun. Bu hədiyə miydi? Ora gələndə hədiyə gətirməyirdi. İdə gözəl ətirlər istehsal edir. Azərbaycanda artıq tanınır. Bəylər, xanımlar istifadə edir bu ətirdən. İşimi bilirsən. Elnar, şöhrətin mahnısını oxuyacaqsan. Başqa nə oxumalısın? Başqa nə şansım? Mikrofona danışın, mikrofona. Elə mi tapşırdırıbsın? Mikrofon verin. O biraz qəmgin mahnıdır əslində. İstəyirsiniz onu oxuyum, istəyirsiniz başqasını oxuyum. Qəmgin mi istəyirsiniz? Ağlamalı olsun, hırlamalı olsun. Şöyrə, sən cavabını ver onun. Mən izin verirəm. Nə izin verirəm? Dəcəllik gəlsin, oxumuram. Və bu yerdə mən Sandaliya Azərbaycana təşəkkürümü bildirirəm. Sərxan qardaş, çox sağ ol, gözəl masalar, onlar təbii ki, gözəl oturacaqlara görə təşəkkürümü bildirirəm. Və hər dəfə mənə zəng edir, Zaur, nə lazımdır? Zaur, vaxtımız azdır. Biz sənin qulluğundayıq, Sandaliya Azərbaycan nömrə birdir. Vaxtımız azdır, ona görə nəzərə alaq zəhmət olmasa. Sən haradan bilirsən ki, vaxtımız azdır? Mən redaktor deyim. Mən qulağında da var. Hiss eləyirəm, o artıq tez deməkdən hiss eləyirəm də. Biz zarafat eləyirik, təbii ki, çərçivəsində, efirdəyik, biz 10 milyon evində qonağıq. Elnar mənim çox qiymətli dostlarımın sırasındadır, həmçinin də digər dostlarımız. Və hiss eləyirsiniz ki, bu yaxınçılıq, bu zarafat, səmimiyyət o dostluqdan yaranan bir şeydir. Ərkdir. Mən Elnar üçün bir mahnı yazmışam, söz musiqisi mənə aiddir. İnşallah ki, sevə-sevə dinləyərik. Oxuyacaq ki, oxumur. Əlbəttə oxuyacaq, zarafat eləyirdə. Gəlsin ifa onda. Biraz romantika yaradaq burada, bir eşq yaradaq. Təşəkkür edirəm, var olasın. Sən nə səni? Bəs səhərdə reklam edir səni. Niyə oxumadın onun mahnını? Bu mahnının sözləri və musiqisi Şöhrət Məmmədova aiddir. Bəs deyə Şöhrət? Neyini oradan qoydular, bu mahnı da getdi. Bu mahnı, əslində yeganə dostlardanıq ki, bizim çıxmayan mahnılarımızdan onun da mənim də bir-birimizdən xəbərimiz olur. Şöhrətin olan mahnısı bir dənə verir, xırda diliyim mən. Düşünürəm ki, bir fərq yaratmır. Ha?
Bir dənə verin görək o hansı mahnısıdır. Vaxtımız azdır da. Bax belə hanı o mikrofon. Hə. Aha. Necədir o mahnı? Dünya başım inşallah Allahın izniylə bu mikrofonu aç. Aç. Vaxt da azalır. Nə qədər vaxtımız qaldı dostlar? Vaxtı deyin mənə ümumi vaxtı. Mhm. Dünya başıma dönen zaman biri geldi aman aman. Bir gün dert bölüşmüşem, bir gün eşke düşmüşem. Her derdime yanan bildiğim. Eyb yoxdur. Hə. Canlandırırız məni. Ramal yazıb sənə bayaqki mahnını. Hə. Yazın. Dostluğunuz var mı ümumiyyətlə Ramal'la? 20 ildir. 20 ildir. Dedim belə bir mahnı istəyirəm. Ramal'la 20 ildir dostluq eləyirik. Amma Ramal'la hər dəfə gəlib evində oturanda mahnılarına qulaq asanda mənə hər dəfə mahnı qulaq astırırdı. Deyirəm, qəşən mahnıdır. Qəşən mahnıdır, amma yəsi vardı onun. Mən deyiləm onun yəsi. Bir gün gəldim, elə oturmuşuq gecə. Yəni 4-5 dənə mahnı qulaq astım. Deyirəm, çox qəşən mahnılardır Ramal, amma nəysə, dedim, mən heç nəyi bəyəndirə bilmirəm də. Nəysə, elə oldu, gecə durdum, mən evə getdim. Bir də görüm, səhər, gün orta, saat 12-dir mənə yığıb ki, həmən dur, bizə gəl. Durdum qaça-qaça, sürə-sürə, uça-uça ki, Ramal zəng eləyib. Gəlmişəm gün orta saat 1, ha, Ramal göstər, elə bu mahnını belə qoydu. Bu mənimdir, bu mənimdir, bu mənəm. Dedi, axır ki, sənə deyib onu, bəyəndirə bildim. Ramal sağ olsun, mahnılar bir-birindən qiymətlidir və çox qiymətli dostum olduğuna görə məndən pul almadı, hədiyə elədi mahnının musiqisini mənə sözlərində. Yer gəlmişə şöhrət də məndən pul almayıb. Yazıq şöhrəti verib mahnı oxumadı, yazıq düşməni olsun. Sağ olsun, Ramal İsrafilov və onun... Niyə köyrəldirsin qız? Duyetləriniz olacaq mı kimlə? Ver birə mikrofonu. Təzə duyetlər gözlənilir, Ramil. Əhməd Mustafayevlə duetimiz var. Aha, təzə? Bəli, hələ çıxmayıbdır, bu yaxınlarda gəlir. Fikrim də var ya, abi. Okey, soram kimdən var? Sonra Məcnun adlı bir müğənnimiz var, onunla yaxın bir duetimiz var. Solo ifalarım var, Dans Oman adlanır, DJ Ken oyla. Və öz solom var, hansı ki, Kedi Öpbalar klipini çəkən Emin Muradov çəkibdir, Kaşmani adlanır. Yəni, yazırıq, yayda yazırıq. İndi yayda bıraxacam, görün bu qeyb qışa çıxacaq, ya yox. Onsuz da kim baxı, deyir, amin yay mahnısılığa yazır. Yay havası yaradır. Mən qınamayım mənə, mən havaq nə yazıramsa, ruhumuzun dincəlməyə üçün işləyirəm. Aydındır. Sənə bir dənə sürprizimiz var, Şöhrət. Hələ, sənə hazırlaş. Onu təqdim edəcəyik. Amma mən sponsor olaraq da məlumata keçid edim. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Təşəkkürlər sponsorlara. Biraz sonra özətimiz də var, ona da baxacaqsınız. Amma mən sizlərlə sağollaşıram. Gəlişinizə görə minnətdaram. 43 yaşım qeyd olundu. Ad günü mübarək olsun, Kərim. İnşallah o visi illəri də elə bizlə bir yerdə keçirəsən. Var olasan. Yaxşı ki varsan. Yaxşı ki varsınız. Çox sağ olun. Bir yerdə olduq. Bir yerdə qeyd elədik. Ürəyim açıldı. Mən də tək olmadım bugünü. Sizinlə bir yerdə keçirdim. Biraz kövrəlmişdin. Hə, bəli. Ramil, çox sağ ol. Sən də gəldin, qardaş. Çox sağ ol. Sizə təşəkkür edirəm və bizi seyredənlərə təşəkkür edirəm. Azərbaycanımıza uğurlar arzulayıram. Möfsünüz uğurlu gəlsin. Qardaşım, sənə təbrik edirəm. Həmişə irəlidə ol. Bütün hər kəsə təşəkkür edirəm, bütün ARB kollektivinə minnətdarlığımı bildirirəm. Kərim, təbrik edirəm səni, hər zaman xoşbəxt olasın. Elnar, sən də? Kərim, təşəkkür edirəm. Nə yaxşı ki varsa, nə yaxşı ki biz buradayıq sayəndə, Zaur bəyin sayəsində. Yaxşı ki varsınız. Allah sizə uzun ömürlər, səadət və ən başlıcası da can sağlığı. Bugün gözəl mahnılar oxudunuz. Afərin sizə. Gəlin, Şöhrət, bura. Səndən bir ifa istəyəcəyəm. Varsa eşq. Oxu heç nə. Mən sağollaşıram. Bizim özətimiz də var. Bir zaman sevgidən sərxoş bu həyat mənə gəlirdi xoş. Sonradan anladım ki, dostum, hər şey yalan, hər şey boş. Bir zaman pula pul demirdim, kim istəsə borca pul verirdim. Sonunda anladım ki, şöhrət səhv etdim, özümü bitirdim. Varsa eş, biri gəlsin aparsın, sağalır yaralar, yenidən qoparsın. Var
olmadısa pul, deməli hər şey zordu. Dostların çoxalır, özü də bir ordu. Varsa eş, biri gəlsin aparsın. Sağalır yaralar, yenidən qoparsın. Yoxsa pul, dostların tək qoyar. Borsiyəsi qovar, dərddən dərdlər doğar. Məni sevirdi ciddi, pul getdi, sevgilim də getdi. Sənə bir şey deyəcəm şöhrət, o qızın pulu imiş dərdi. Xəyanət edilmir səhvən, bu qədər olanlara rəğmən. Bir şeydən qorxuram dostum, yenə kim? Alar məni məndən. Varsa pul, deməli hər şey zordu. Dostların çoxalır, özü də bir ordu. Varsa eşq, göstərsin ədalət. Kim edir xəyanət, qoy çəksin xəcalət. Yoxsa pul, dostların tək qoyar. Borsiyəsi qovar, dərddən dərdlər doğar. Varsa eşq, göstərsin ədalət. Kim edir xəyanət, qoy çəksin xəcalət. Varsa pul,